tədbir barədə ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Səbuhi Vaqifoğlu çatdıracaq. Səbuhi salam, bu fürsüz səndədir. Salam, hər vaxtınız xeyir. Sizi və tamaşaçıları bir daha salamlayıram. Bəli, bu gündən etibarən Bakı Konqres mərkəzində Bakı Enerji Forumu öz işinə başlayıb. Forumda artıq 1-ci panel çıxışlar başa çatıb, növbəti panel iclaslar isə davam edir. Bakı Enerji həftəsinin bir hissəsi olan forum qlobal enerji bazarının əsas oyunçularını, eləcə də beynəlxalq şirkətlərin rəhbərlərini və mütəxəssislərini bir araya gətirib. Forum barədə istərdik daha ətraflı məlumatı Neft Araşdırmalar Mərkəzinin rəhbəri İlham Şəhbandan eşidək. İlham Məmmədov uşur dilə sizi e, istərdik bilək Bakıda keçirilən bu e, forum özündə nələri əhatə edir və nərəri e, nələrlə diqqət çəkir üzərinə. O ə, qeyd etdim ki Ə, hazırda 2 illik fasilədən sonra ə, Bakı enerji forumu yeni formatda artıq ə, öz işinə başlayıb və diqqət çəkən məqam odur ki, 90-cı illərdə ötən əslin 90-cı illərində necə ə, neftlə bağlı ə, Azərbaycana maraq vardsa, hazırda da ə, bu forumda yüksək içinli başqa hökumətlərin ə, nümayəndələrinin ə, enerji sektoruna məsul şəxslərin iştiraki diqqət etdikdə görürük ki, həqiqətən Azərbaycana maraq böyükdür və bu maraq ə, hazırda dünyada yaşanan hərbi-siyasi gərginlikdən qaynaqlanır. Avropadakı istehlakçılar Azərbaycana enerji ə, təminatının şaxələndirilməsində bir ümid yeri kimi baxırlar. O cümlədən həmçinin Azərbaycanın infrastrukturundan istifadə etməkdə arasında olan ölkələr də bu formaya qatılıblar. Bax bu baxımından da ə, qeyd etmək olar ki, Bakı enerji forumu yenidən bütün Xəzər regionunda ən diqqəti çəkən bir müstəvi olaraq ə, enerji sektorunun diqqətindədir. Çox təşəkkür edirəm hörmətli minnətdarlıq ətraflı məlumat üçün. Ə, onu da bildirək ki, Bakı Konqres mərkəzində baş tutan Bakı enerji forumu 2 gün, yəni bu gün və sabah davam edəcək. Növbəti xəbər buraxılışlarımızda isə daha ətraflı məlumatları sizlərə verməyə çalışacağıq. Bizdən bu qədər hələlik söz sizdə. Təşəkkür edirəm. Səbuhi qeyd edə ki, bizimlə birbaşa bağlantıda əməkdaşım Səbuhi Vaqifoğlu idi.